Bugün Azərbaycanın milli dövlətçilik tarixini və tarixi şəxsiyyətlərimizin əqidə və mübarizəsini dərindən bilməyən bəzi insanlar Sovet dövrü tarixçiliyinin baxış bucağından çıxış edir, ayrı-ayrı hökmdarlara, tarixi şəxsiyyətlərə qarşı mənfi mövqe tuturlar. Lakin zaman gec-tez bütün daşları öz yerinə qoyur, həqiqətlər harda olursa olsun özünü gün işığına çıxarır. Azərbaycan milli dövlətçilik tarixində bugünə dək öz layiqli qiymətini almamış hökmdarlarımızdan biri də Azərbaycan xalqının tarixi yaddaşında cənnət məkan kimi qalmış Müzəffər Şah Abbas Səfəvidir. Sovet dövrü tarixçiliyi Şah 1. Abbasın hərbi siyasi fəaliyyəti ilə bağlı bir çox hallarda doğru olmayan məlumatlar əsasında səthi və yanlış mövqe sərgiləyib. Həmin məlumatlardan biri də güya Şah Abbasın ermənilərə rəğbətinin olması, erməni şəxslərdən bəzilərini yüksək saray vəzifələrinə təyin etməsi və onlara dəstək olması ilə bağlıdır. Səfəvi sarayında yüksək vəzifəyə təyin olunan erməni obrazında isə bir qayda olaraq Vəzir Allahverdi xanın adı çəkilirdi. Şah Abbas və ermənilər barədə danışarkən yada düşən bir maraqlı məqamı da qeyd etmək gərəkdir. Belə ki, Eçmiədzindəki erməni katolikosluğunun binasının damında 1. Şah Abbasın daş üzərinə həkk olunmuş təsviri var və güman ki, bu da Sovet tarixçilərində ermənilərin Şah Abbasa xoş münasibət bəsləməsi barədə fikirlərin yaranmasına səbəb olub. Əslində isə hələ Şah Abbasdan 150 il öncə Qaraqoyunlu hökmdarları tərəfindən Qriqoryan kilsəsinə həmin bölgədə kilsə tikməyə icazə verilmişdi. Qriqoryan keşişləri isə orada Qriqoryan kilsələrinin mərkəzini yaratmışdılar. Ermənilərin daşlarla hər cür oyun çıxarmaq və tarixi saxtalaşdırmaq mərəzini nəzərə aldıqda başa düşmək mümkündür ki, Qriqoryan katolikosluğunun binası üzərində Şah Abbasın təsvirinin həkk edilməsi, hiləgər erməni hay episkoplarının onlara heç də xoş münasibət bəsləməyən 1. Şah Abbasa yaltaqlanmaq məqsədi ilə atdığı addımlardan biri idi və nəticə itibarilə uğursuzluğa düşar olmuşdu. Məsələnin digər tərəfi ondan ibarətdir ki, 1. Şah Abbasın ermənilərə isti münasibət bəsləməsi üçün heç bir ciddi səbəb yox idi. Ermənilər həmin dövrdə məhz Osmanlının xidmətində idilər. 16-cı əsrin sonlarında, hələ Şah 1. Abbas iqtidara yeni gəldiyi dövrdə, Qərbi Azərbaycan ərazilərini işğal etmiş Osmanlılar, Kiçik Asiyadan Naxçıvana və Dərələyəz mahalına kurmancıları, İravan bölgəsinə isə erməni ailələrini köçürməyə başlamışdılar. Osmanlının bu siyasəti yürütməkdə məqsədi, Səfəvilərdən aldığı ərazilərdə özünə sadiq əhali formalaşdırmaq idi. Naxçıvanın Kürt kurmancı əsilli Mahmudi tayfasının ixtiyarına verilməsi və bunun sonrakı mənfi nəticələri haqqda tarix elmində müəyyən bilgilər var. Ermənilərin din xadimləri və öndə gələnləri isə Osmanlının bu köçürmə siyasətini bir fürsət bilərək ətraf ərazilərə yayılmağa, Qriqoryan kilsəsinin mülkü olaraq imkan olduğu qədər daha çox torpaq sahəsi əldə etməyə çalışırdılar. Təbii ki, onların bu addımları 1. Şah Abbas tərəfindən diqqətlə izlənilirdi. Və Şah Abbas Azərbaycan torpaqlarının azad edilməsi uğrunda uzun müddətli müharibəyə başladıqdan və ardarına qələbələr qazanaraq Qərbi Azərbaycan torpaqlarını Osmanlı ordusundan geri aldıqdan sonra Osmanlının Azərbaycanın əleyhinə atdığı addımların törətdiyi fəsadları da bir-bir aradan qaldırmağa qərar verdi. Onun atdığı addımlar barədə həm Səfəvilər dövrünün İskəndər bəy Münşi Türkman kimi tarixçiləri, həm Osmanlı qaynaqları, həm də Avropa yazarları öz əsərlərində ətraflı məlumat verir. Naxçıvanı azad etdikdən sonra Şah 1. Abbas burada məskunlaşdırılmış kurmancı kökənli Mahmudi tayfasının mənsublarını Osmanlı ilə Səfəvilərin sərhəd bölgələrinə doğru köç etdirir. Vaxtı ilə Osmanlının köçürdüyü kürdlərin aqibətini görən erməni kilsə xadimləri Şah Abbası yaltaqlanmaq üçün əllərindən gələni etsə də Şah Abbas onların yağlı dillərinə və vermək istədiyi bəxşişlərə aldanmır. Osmanlı Səfəvi savaşlarını fürsət bilərək bölgədə özlərinə yer etməyə çalışan erməni hayların arzuları gözündə qalır. Şah Abbas Qriqoryan kilsəsinə mənsub olan bütün erməni hay əhalisini öz kilsə xadimləri ilə bir yerdə Azərbaycan torpaqlarından köçürməyə qərar verir. Fransız səyyahı Jean-Baptiste Tavernier öz əsərində ermənilərin İranın müxtəlif bölgələri ilə yanaşı həm də Gilan bölgəsinə köçürüldüklərini qeyd edərək yazır. 1. Şah Abbas 27 minə yaxın erməni ailəsini Gilan vilayətinə köçürmüşdür. İpək Gilandan gəlir. Gilanın sərt iqlimi bu yazıq insanların çoxsunu öldürür. Jean-Baptiste Tavernier öz əsərində Şah Abbasın ermənilərə çox sərt münasibət bəslədiyini və kompakt yaşaya bilməyəcək bir şəkildə İranın müxtəlif bölgələrinə səpələdiyini bildirir. Bu qeyd olunanlara əsasən söyləyə bilərik ki, Şah 1. Abbasın güya ermənilərə isti münasibət bəsləməsi barədə söylənilənlər əsassızdır. Bugün İran hökmdarı kimi bəhbəhlə təqdim olunan böyük Şah Abbas üçün ən ümdə məqsəd
vətəni Azərbaycanı qorumaq idi və o iqtidarının böyük bir hissəsini var gücü ilə bu məqsədə xidmət edib.